Ayrıldıqları deyilən məşhur cütlük bu vəziyyətdə görüntüləndi. Aktyor cütlük Murad İsmail və Ülviyə Xəlilbəyova uzun müddət sonra birlikdə görüntüləniblər. Haqqında dəfələrlə ayrılıq xəbərləri yayılan Murad və Ülviyə əl-ələ paytaxtın məşhur hipermarketlərindən birində Titul Az'ın kamerasına tuş gəlib. Biqaz Titul Az'a istinadən həmin görüntüləri təqdim edir. Qeyd edək ki, cütlük bir neçə dəfə küssələrdə boşanmayıblar. Xatırladaq ki, Murad İsmail və Ülviyə Xəlilbəylinin iki oğlan övladları var. Sözü gedən görüntüləri sizlərə təqdim edirik.